Sabrı yoxdur. Hansı yolla gedək? Ünsürlərə görə enerji var. Elmdə belə anlayış yoxdur. Coaching'in kim olduğunu oxuyun, öyrənin. Koçlar da elm kimi qəbul olunmur. Sizin anlayışınız yoxdur, Elmir bəy. Bu elm var. Mən ona inanmıram. Elin sözündə müzakirə. Oğluma dedim ki, şir bürcü al. İfadənizə fikir verin. Şir bürcü alt nə deməkdir? Od ünsürü, od ünsürlüklə boşanma söhbəti olmur. Yalançı motivasiyalar insanı daha da depressiya aparır. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, xaricdə təhsil şirkəti.